Yolundan çıxırsan, yol verib səfə, səhvinin üzündən düzlərin itir. Saxlaya bilmərəm səni hər dəfə, başını tuturam ayağın gedir. Abrım titrəyib, həyan tökülüb, görünür sifətin gerçək üz deyil. Dirəyin sürüşüb, damın sökülüb, əyri hörülmüsən, binən düz deyil. Sən hara, mən hara, məhəbbət hara, getmərəm bu yolu sənlə dərinə. Fərhadın külüngü əlinə keçsə, başımı yararsan dağlar yerinə. Yaxşı ki, vaxtında tanıdım səni. Üstündə tutduğun ləkədir adın, sorğuya suala tutarlar məni, adama deyərlər adam tapmadın. Baxma ki, gəzirsən ayaqda sərbəst, nə yarı deyilsən, nə tam deyilsən, qürurun, vicdanın, mənliyin şikəst, insan doğulursan, adam deyilsən, insan doğulursan, adam deyilsən.